Süleyman Rəhimov həqiqətən bizim ədəbiyyatımızda özünə məxsus xüsusiyyət tutur. Bilirsiniz, ədəbiyyatda, ümumiyyətlə, mədəniyyətdə, incəsənətdə çox şəxsiyyətlər olur. Amma elə şəxsiyyətlər olur ki, onlar özünə məxsus bir yer tuturlar və onlar təkrar olmazdılar. Dəyərli oxucular, bugün mən sizlərə Azərbaycanın görkəmli yazıçılarından olmuş Süleyman Rəhimov haqqında danışmaq istəyirəm. Süleyman Hüseynoğlu Rəhimov 1900-cü il mart ayının 22-sində Zəngəzur mahalının Qubadlı rayonunun Əyin kəndində anadan olmuşdur. Kənd mollasından əlifbanı öyrənmiş, sonra Qubadlıda 5 illik Rus məktəbində oxumuşdur. 1921-ci ildə Şuşada açılmış pedaqoji kursa göndərilmiş və burada təhsilini başa vurduqdan sonra Qubadlı, Laçın, Zəngəzur rayonlarında bir müddət müəllimlik etmişdir. Müəllimliklə yanaşı, o çalışdığı kənd və rayonlarda həm də ictimai işlərdə fəal iştirak etmişdir. Süleyman Rəhimov 1928-1931-ci illərdə Azərbaycan Dövlət Universitetinin Tarix fakültəsində oxumuş, həmçinin fəhlə rayonlarında savadsızlığı ləğv edən kurslarda dərs demişdir. Universiteti bitirdikdən sonra Laçın, Samux, Şahbuz rayonlarında partiya komitəsinin katibi, Bakı Partiya Komitəsinin təbliğat işləri üzrə katib, təbliğat təşviqat şöbəsinin müdür müavini vəzifələrində çalışmışdır. Süleyman Rəhimov ədəbiyyata romanla gəlmiş və roman bütün çoxillik yaradıcılıq fəaliyyəti dövründə onun nəsrinin əsas janrı olaraq qalmışdır. Ədəbi fəaliyyətə 1930-cu ildən başlayan Süleyman Rəhimovun ilk əsəri Şamo romanıdır. Bununla belə o 50 il bu əsərin üzərində işləmiş və ona əlavələr etmişdir. Şamo, Saçlı, Ata və Oğul, Mehman, Ana abidəsi, Ağbulaq dağlarında, Aynalı və bir çox iri həcmli roman povestlərin müəllifidir. Yazıçının Mehman povestinin motivləri əsasında Qanun naminə bədii film ekranlaşdırılmışdır. İkinci Dünya müharibəsi illərində Sovet qoşun hissələri ilə Təbrizə getmiş, Cənubi Azərbaycanın bir çox şəhər və kəndlərinin gəzmişdir. Vətən Yolu qəzetində səngərli imzası ilə çıxış etmiş, Təbriz uşaqlarının ağır həyatını təsvir edən nənənin ölümü hekayəsini çap etdirmişdir. Süleyman Rəhimov 1938-ci ildən Azərbaycan Yazıçılar İttifaqının üzvü, 1939, 1940, 1944-46 və 1954-58-ci illərdə isə bu təşkilatın sədri olmuşdur. 1945-1958-ci illərdə Mədəni Maarif Komitəsinin sədri olarkən Milli Kitabxananın tarixi abidə hesab olunan əzəmətli binasının yerinin seçilməsində, Moskvadan tikintiyə icazə alınmasında və tikilməsində görkəmli yazıcı Süleyman Rəhimovun böyük xidməti olmuşdur. Süleyman Rəhimovun xidmətləri yüksək qiymətləndirilərək 1942-ci ildə Şərəf nişanı ordeni ilə 3 dəfə, Lenin ordeni ilə 1959-cu ildə Qırmızı Əmək bayrağı, 1980-ci ildə Xalqlar Dostluğu ordenləri ilə təltif olunmuş, 1960-cı ildə Xalq yazıçısı, 1975-ci ildə Sosialist Əmək Qəhrəmanı fəxri adlarına layiq görülmüş, 1972-ci ildə Azərbaycan Jurnalistlər İttifaqının Qızıl Qələm mükafatını almışdır. Süleyman Rəhimov 1983-cü il oktyabr ayının 11-də vəfat etmiş, Bakıda Fəxri Xiyabanda dəfn edilmişdir. Bakı şəhərin küçələrindən birinə böyük yazıçının adı verilmişdir. 2020-ci ildə Azərbaycan Milli Kitabxanası xalq yazıçısının 120 illik yubileyi münasibəti ilə Azərbaycanın görkəmli şəxsiyyətləri seriyasından Süleyman Rəhimov bibliografiyasını çap etdirmişdir. Bibliografiyada Süleyman Rəhimovun kitabları dövrü mətbuatda, dərsliklərdə, məcmuələrdə çap olunmuş əsərləri öz əksini tapmış, eləcə də həyat və yaradıcılığı haqqında zəngin material toplanmışdır. Eyni zamanda Milli Kitabxana tərəfindən Süleyman Rəhimov 120 adlı virtual kitab sərgisi təşkil edilmişdir. Virtual sərgidə müəllifin həyat və yaradıcılığını əks etdirən şəkillər, görkəmli şəxsiyyətlərin yazıcı haqqında fikirləri, yazıcının Azərbaycan və xarici dillərdə nəşr olunmuş əsərləri, müəllif haqqında yazılan kitablar və digər sənədlər təqdim olunmuşdur.